kardeşimize mevludu mübarek. Mən indi bu tədbirdə bütün şəhid analarının hamısının təsəlli olacaq qədər səsləndirdiyim bu musiqi və bizim bütün şəhidlərimizin himnidir. Dumanlı dağların başında durdu. Dumanlar özüme bir heyme kurdu. Keçti hayalimden öz güzel yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Keçti hayalimden öz güzel yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Deyirler bülbülen çemen yaşıda, insan çınlalazar vətən yaxşıdır. Şair sorma vətən nədən yaxşıdır. Ad gəlcək köyüm xəndan göründü, xəndan göründü. Xudayar qardaşım qəhrəman oldu. Adında nəğməndə dastana döndü, dastana döndü. 3000 şəhid qardaşım qəhrəman oldunuz. Adınız dünyayla dastana döndü, dastana döndü. Ürəyim sən, döyünürsən sinəmdə. Odlar yudum, nəfəsimsən sən mənim. Qururumsan, damarında qanımsan Azərbaycan, mənim ana vətənim. Ürəyimdən tükənməz məhəbbətim. Dünyaya səs salıb sənin qüdrətin. Əzəlim sən, bugünüm sən, sonum sən. Azərbaycan, mənim ana vətənim. İhidlərin saya gəlib sayılmaz. Tarixinə ad salıblar silinməz. Oğlun, kızın kimsələrə eğilməz. Azərbaycan, mənim ana vətənim. Azərbaycan, mənim ana vətənim. 30 illik bir həsrətə son qoyub. Mən Qarabağ müjdəsindən gəlmişəm. Gör neçə min şəhid balam can qoyub. Cəm eləyib cümləsindən gəlmişəm. Mən Qarabağ müjdəsindən gəlmişəm. Bəli, bizə Qarabağ müjdəsini verən igid qəhrəman şəhidlərimizə həmişə onların bizə əmanət qoyub getdiyi tək ata, anaları, yarları, evladları deyil. Onların alıb bizə verdiyi torpaqlara sahib çıxmaqdır.